Selam. Vaxtınız xeyir olsun bala. Ha, neynisiz, nə görürsüz? Ha, biraz zad elə adım deyim qoy. Süməyə də geçsin, yetişsin evinə. Selam, selam, selam. Selam ağa Musa abi. Axşamınız xeyir, selam, dünya bala. Hoş gəlibsiz bala. Eli ki sana. Gələr, indi gələr. Salam. Möhsün başağa dönəm. Salam Mustafa, necəsən? Mustafa? Mustafa, haradasan? Müsaitsən gələsən üstə? Qurban gəlsin. Qalxıcın, yoldaşlar sağın gəlsin də. Səhər cümədir də, bə. Mənim gözləyəm üstə. Allah bütün qoyuna tutan mərizlərimizin hamısına şəfa versin. Tanış, natanış. Cəmil ana gəlməyib layıb axı bala. Cəmil gərək layıbın içində ola mən çağıram da. Baba, işə döyləm. Yolladım biləsini. Müsait olsa gələr. Yaşasın, mərət də yaşasın. Ağa Mustafa ay. Qurban oğlum, sağ olasan, ay Əhməd ağa səfəri. Səlam, səlam ağa Mənsur, yaşayasız. Allah hamımızı başınız uc eləsin inşallah. Bəh, bəh. Deyim, mən də Mahmud Müzəffəriyəm, fəqət Seyid dəyərəm, Zəncanlı. Allah səni saxlasın. Hə, atdağımız bildir də. Səlam, xanım Məlikzadə, xoş gəlibsiniz. Qurban kəsim, Mahmudcaq. Eləyə ki, səlam. Sanaz, Türk. Mustafa. Əcəyənə, səlam. Səlam. Necəsən Mustafa, yaxşısan, nə xəbər? Salamətsən. Nə var, nə yox? Valla, mən də bu bir yerdə qonaqdım da, dedim gəlin bir sənin çoxdandır səni görməmişəm, ha, özüm bilirsən ki, çox istəyirəm. Mustafa, bir söz desəm sən Allahın gülməyən, ha, sizi də deyirəm, gülməyən, ha. Görsən, bunu taxmışam. İndi qulaq asıram, görəm sən səsin quşudan gəl, buradan gəlmə. Səlam, hanım İsmail. Səlam, səm. Baxıram, görəm, heç bunu taxmamışam. Deyim Allah, təbəla, mən taxmışam Mustafa'nın səsi oradan gəl, özdə zəif gəl. İndi görün, bunu taxmamışam. Səhv qədən alın. Tax o qədər, tax o qədər. Tamam, Samirə xanım, sən, yaxşısan, Fatıma xanım. Həcə qədən, nə xəbərlə? Sağlıq, səlamət. Səsim qəşək gəli. Səsim lap qəşək gəli. Səmə olay, səsim pis gəli. Qurban gəlsin, səlamət olun. Bax, görün, nə xəbər? Qurban gəlsin sənə. Deyirəm, bax, görəm zatda nə xəbər heç İngilistanda. Sən indi orada hansı şəhərdə olsan? Sən Chesterdə? Salam Süməyə. Hə, salam, salam Süməyə bax. Salam, yaxşısınız. Necəsiniz? Sən Chesterdə olursan? Sən Chesterdəyəm də. Sənə nə qədər? Mən Chester yox, sən Chester. Sən Chester, aman sən deyəm, sən Chester. Sən Chester. Valla, mən niyə çestirsin? Özün çestir də, bə? Valla, hər kəs də gəl, mənə zəl şəhər yaxın. Mənə şəhərdən, lüskərdən, heç kəsdən fayda yoxdur.
Sən qoy görək biz nə edirik. Bax bu yana. Fəqət qoy görüm da, apar qoy görək qoy önə keçsin, gələcəyəm ora bir. Sənin orada bir qərə dostun vardı, heç ondan xəbər olmadı. O adı nə mənə idi? Qərə dostumla sənə gətirəcəyim üçün qoşam elə. O sənə vurulur. Yox da ana, əldən çıxdım da, mən getdim da bala. Mən getdim Fəramuşiyə də. Yox. Bəli, mən ağay Fəramuşun çox istəyirəm. Hə. Allah salamət eləsin. Yaxçaq adı valla. Düzdür. Artur Zubar hər zat yaddan çıxır. Amma Məyə gülürsünüz, valla gülməyin, başınıza gələr. Valla çox pisdətdir, Arturuz çox pisdətdir, heç zat yadında qalmır, va? Salam ağam, ölsün başıma dolanla. O gün xiyavanda, Mustafa, o gün xiyavanda gedirik, başına dolan. Deməyin, ha, bir yerdə. Və mən zat eləyirəm, siz bir yerdə deməyin. Xiyavanda gedirik, Süməyyə. Gördüm ki, mən niyə gəlmişəm babalarına? Gördüm ki, Süməyyə başmağını, qıçının başmağı içinə elə bir daş getmişdi balaca. Səlam, səlam, gelib qaldı, xoş gəldin. Biləsə durdu, mən də bilmirəm, elə baş almışam, gedirəm. Bu durdu ki, o başmağını çıxaldı, o daşı çıxaldı başmağından. Mən də gedirəm, bilmirəm. Bir zaman çöndüm, köyüm boy, Fəramuşu yoxdur. Belə çöndüm, dala gördüm, qolunu salıb, yay vardı, ay yay vardı, qoluna gedir. Allah sizlərim. Yadından çıxır da, bilmir də, Arturuzu var da, heyvan. Can, can. Hə, etdim, arvada kötək çəmişim, deyim, o bilmir, bə sən niyə gedirsən? Deyir, ər tapılmış, dedim, Allah yedirib da, mən nə bilim. Arturuz biz de Allah heç ya kafirə də qismət edəməz. Vallahi. Hər hamımızın bir dərdimiz var. Da o Arturuzu var, heç zat yadında qalmır. Mənim də Alzheimerim var, dizləyim ağrıyır. Bərəkdir. Hə, bərək qanır hər zadı. Bərəkdir. Mənə bərək dedim axı. Alzheimer yana hafizəsi olmaz, artruzdakı qıçda olandı da, o da, sizünki də. Aha, məsələn, Mustafa, istəyidiyə yəni mən Kanadadayım, səndən çox bilirəm. Sən... Ay, qoydular. Hə, sisteminə bax, hələ. Mənim ayağımı biləni, sənin başını bilməz. Sən deyirsən, mən bilmirəm artruz nə mənədi. Mən o səsarət eləmədim, Cəhər, salam başıma dolanım, niyə ayır, salam. Mən bir ömürdür, bir ömürdür mənim Alzheimerim var, sən deyirsən, mən bilmirəm dərdim nə mənədi. Alzheimer yaddan çıxana deyərlər də, ay o, yaddan çıxana. Alzheimer yaddan çıxana deyərlər. Sən özün elə oturuyun gəşinə. Sən ona, mən nə cür gülürəm? O qalır, hələ gələ onu istor eləyəm bir sərdə. Elə demirəm, istor eləcindən qoy görsün. Sələm, nədə bax? Tamam, istor eləyəm. Hə, onu bağla, bax, pənkəni bağla. Çox dərdi. Pənkəni müstəqil olsan üstəyən həcək ona. Hə? Pənkanı müstəqil vuribsən üstən, hə? Yox. Zatdağıma vırır, bəh, buralama. Quş üstünə, quş. Neyim, oralar tərliydə, bəh, valla. Ey, dedə, ey, Mustafa, o gün 2000 tümən pulu qoymuşdum bura. Çıxartdım, gördüm ki, ağaq, bağım kağazdır, rəngiratı yoxdur. Valla. Şey, zatıymış, təqəllübiymiş. Bilmirəm ki, getdim amama gördüm, bədənim ilədi, göm-göm. 2000-in rəngi çıxmışdı. Onda pulda günah yoxdur, ana, mən tərliyi də issidir da, valla, issidir. Heyvan Mehdada o zəyir. Hə, Mehdada bir dəfə şokoladı qoymuşdum bura. Çıxatdım, deydim Mehdada, deyə, ana, nə yeməli, ləvaşək, deyim, ləvaşək də şokoladdır. Demə qalıb o turşi. Demə yalanım. Turşi. Bozo, sinim. Bitaram, bitaram. Hə, valla. Bu il yadımdan çıxdı. İnşallah gələn il bir az üzüm qoyacaqım ora, silik ola. Mehdad da yemişdir belə, yetim qalmışdır. Deyə, evim atın, bax, görə, kağızın üstündə yazır da, şükuladır. Mənim cavadım yox, sən niyə?
Ha, orada da hücrə də deyil. Əlan gəldim evə, Cəfər, əlan gəldim. Əlan iş 5 dəqiqə dur. Sümeyyə pişiklər necədir ana, yaxşıdırlar? Sən ana, mən bir adımdan çıxırım. Keyfin soğuşa, dinəyəcəyənə keyfinizi soğuşur. Su deyərəm, deyərəm. Hə, deyicinə, mən deyicinə. Mustafa, sən orada mənə bir nəfər tapmadın, hərdən gətirəm burada. İncirliyi söyləyəcəm, bax. Həcər ana, bir dənə qəqə var, danışmışam ondan. İnşallah, səlam, bəhər. Gələn həftədən elə adam axtarıram, istedadlı olan, məğzi çəkə, bax. Hə, mənim sözləyəm, hər adam qanmaq. Elə adam axtarıram, istedadlı adam olan. Valla, dilimi bilənlər sözləyəmi qanmır, onlardan biləcək. Hə, yox, elə adam axtarıram, istedadlı olan. O sinovanda mən örgədincə, ana, gönüm getdi, bax, mənim. Başa düşmürdü ki. Valla. Doğuşdandır. Yetimə deyirəm, yel vırdı, sındırdı sümbülümüzü. O mənə çönübdi. Yel vırdı, sındırdı. Sümbülümüzü. O da deydi sümbülümüzü. Adam ödəsək. Yox, Hacı ana, bir nəfər var. O istedadlıdır. Onunla gələn həftə inşallah qoşacaqam. Hə, göy, bax, göy, danış da. Danış denə. Hə, əlaqəsi var denə. İstəyir. Zad eləyə, sən deyicinə. İngiliyi söyləyəcək. Gəlsin, mən də ona, valla, pul verməyəcək. Gəlsin, mən də ona zad öyrədim də, bə? Tamam. Türk öyrədim. Hə, bax, göy, hətmən sən çəstəyirli olsun, ha? Mən ora çox istəyirəm. Tamam, mən öyrədim. Orada futbol verəndə mən baxaram, bax, o futbol, nə mənə, Sanchester City ilə Sanchester United. Salam, Mehdad. Mehdad? Dostad Qaraciyev. Nə oldu, Mehdad? Deyilmə, dostdan bilin, qərdaş foto edibdi, ona görə qədərdim bilin. Allah. Bək, yetim qalmıyorsan, mənə niyə deyilmə, abim də gələm. Komentiləri oxumur, mən alçı giyirəm, ha? Gələk giydim ki, dostlarım gəlməsin. Bilirəm. Süməyyə də elə o cür deyək mənə. Adam ölər deyək, komenti oxumur, gələk giyirəm. Valla düz deyir, Hacar ana, komentiləri oxumur ağ giyəndə, Mehdad düz deyək. Allah əkbər, Allah əkbər, cavam idi, ha? Çox cavam idi, cavam idi. Yox, 60 vebali idi. Allah rəhmət. Cavamdır da, 60 indi bir sitdə əkib, Allah. Allah onu şad eləsin. Balalar qalın. Qadın ona. Ana. Əkbər ha. Hazarıma fırlanır. Qulağa qaldı da. Heyvan yazıq. Allah rəhmət eləsin. Kim bilərdi? Dünən bu zaman sağ idi ha. Hazır ondan hiç kəs ölmüydü. Qız idi, oğlan idi uşaqlar. Elə qızı da vardı, oğlu da. Allah rəhmət eləsin. Bay. Necə yoxam oxşuyam ona. Mustafa görürsən, müsibətdəmi? Niyə oxşuyasınız ona, Hacar ana? Balalağa qaldı, yetim qaldı da, və uşaqlar. Uşaqlar yetim qaldı da, və... Oxşuyasız ona niyə, bə? Onu başa düşmədim, indi də başa düşmədim, amma olsun. Sən nə mənə başa düşürsən ki, bu olu kimci? Ehtimalən sabah başa düşəm, yatanda fikirləşəm. Hə, mən böyük birəm. Təqribən A-nın adı adımdan çıxıb, ana. A Mustafa-dır, xoyludur. A Mustafa, A Mustafa, təqribən biz... Bir ay zəb qabağı idi, Vəliyəsdə künüfə vardı, getmişdi qora. Bir daha xanıvada elə baxırdı bizə, doza gəldi bozə, deyir, bizim dostumuz Rizadan soruşdu, Həcər anadı, deyək, bəl. Sonra gəldilər, əksizə saldılar, İngilisdən Təbrizə qonaq gəlmişdilər, oradan baxadılar live-lağımıza. Sizi tanıdılar. Mənim dostum Cilidək. Hə, gəldilər, əksizə saldılar. Bəl. Xanımızın fikir vurmayəliydi, ağa Təbrizliydi. Özüdür. Hə, məxsus görsən səlam yetidinə. Elə ikinə səlam, onlar da gələn əmrəm. Sizi tanıdılar. Hə, mənim bətə dostumdurlar onlar, sağ ol. Sağ ol.
çok güzel. Deyirəm Mustafa, adam Allah adamı naşıyla, cicinə salmasın. Mən iki il o Seyfullahla bilmədim ki, mənim başıma nə ondan gəldi. Bilmədim ki, mənim başıma nə... Demədi, onlara cəhə kullan bir yenə kitap yazalar. Həm, valla, verəcəyim yazalar. Mən oxuyacağım bir nəfə yazar. Mən özüm yazanmaram. Bax görə, Seyfək bu işi görə, kilitdə qalmışdı maaşın içində, biz də oturmuşduq maaşında. Getdi kilit saz gətirir. Bizə demədi, ha, içə ədəmə çıxaq. Bizə demədi, aşçınan. Yox, demədi. Heç biz də başa düşün. Ay, nənə, yandım. İssidən boğulduq bir nəfə. Ha? Siz la qaldırdınız getməsin açımı atın atın yağını bağlasan ya halın götürər ya xuyun da bə. Təsir qoymuşdur da bizə də. Özdə eşdə elə çabalı otur na oturun geyirəm ki litsaz gətirəm. Deyim tez gəlsən ola. Hello pick mine. How are you? Salam dostlar, salam. Ana. Çağ. O. Qavalı çıxardan mısan, hə? Yox, ana, çıxmır heç. Çıxmır? Mənəmliyə qatır. Gir eləyib, hə. Gir eləyib, da, çıxmır. Hələ, ana, qulaq. Moyni, moyni də dedə. Deyərəm, moyni. Gözüm üstə. Seyfullah bir zaman bəşişə çıxdı. Elə bir fərş işinə baxırdı Mustafa, fərş istəyirdi, fərş toxuddura neyniyə. Getdi, ipi aldı, gətdi, ipi aldı, gətdi, toxudu, ipi aldı, gətdi, toxudu, satanda fərş pula getmədi. Bahi. Hə, qaldı, nə mənə də sərmayə vardı, batırdı, indi, da mən deyirəm, gəlb salacaqla, tola salala, cəlb alala, zindan azada da. Boş çıxıb bıra, mən bir zaman gördüm ki, zəhvirib ki, çıx qapıya. Çıxdım qapıya, gördüm, bir dənə şaşı bilən maşın qapıda. Məndə özdə şüşələ durdu, içəyə görüşmür. Deyim, oğlum, kimdir? Hətmən zat maşını daha, idarə zat maşını tutubla, qatıbla, gəlb xudafizləşə. Geçdim şişəni, bu cür döydüm, yendirdi, görüm özü. Deyirəm, və sən ot boğsun, və sən borcun çıxıb xiddəyə, və geyib maşın şaşı bilən də alıbsan. Və sənə pulun var, apaxağın borcun və maaşını nəyə alıbsan? Deyimin... Hə? Sən də bu sözləyə düzədib deyəmədin, şahsi. Şahşı da bə. Şahşı bilə. Şahsi. Dili tutmaz axa, Mustafa bizim anına. Hə, şahşı. Şahşı. Hə, şahşı. Hə, özür. Hə. Bu. Ancaq burləndiydi da. Hə. Deyirəm, bə sən bunu nəyə alıbsan, bə boşluğun indi gəlilə qapıyadır. Deyə almışam, boşluğun əlindən qəşək qaça bir. Zəmatın borcunu deyilmir də. Deyə mən sürəti yuxadı tutanmaz. Yazıb da, ağa Mustafa, mücərrə deyil. Sizə nə? Sizə nə? Gəl. Ay, dədə. Deyə görəm, hələ, ağa Mustafa. Həcə qana deyidir, sizə nə? O yahən də. Yəni. Bəli, ağa Mustafa mücəllətdir. Allah adamın bu dünyada, o dünyada gözün, əlin təngi dar eləməsin. O xəsis adamlar var, ha. Xəşləməzlə. Deyirəm, qəbir aparatsan, yetim, xəşlə də, səyə öləcəksən qalacaq ona buna. Valla. Mənim qeynatam o cürüdür, o Seyfullahın dədəsi. Heyvan Seyfullah, biz axı deyilə uşaqlıqdan bir məhəllədə böyüdü, bir kətdə, sonra gəldik mənə. Heyvan uşaq bir günləyəm getdi mənə, dedi ki, dədə, hamı uşaqlarına pul verir də, cib pulu, xərclik də, sən də mənə də verir də, bə, pul verir də, bə. Mənə də, 5 tümən mənə pul verir də, nə olar? 5 tək tümən, ha, o zaman. Çönüb uşağa biləyib, ha. Neçə? Dört tümən? Neyini? Sən üç tüməni. Gək, iki tümən verin mi? Bir tümən xəşlə, bir tümən də gök gək. Yondadı, köz yerə. Beş tümən gəldilədi, bir tümən heyvan uşaq gicəlmiş deyə istəmirəm.
Pul istəmirəm. Allah heç kəs, valla, bir dəfə heyvan yazıq, pul verərdi. 25 tümən pul verərdi, gedə Minəzada. Utubusa, gedə mədrəsiyə, ana. Bir gün nəyəm qaça-qaça gəldi, küçədə elə, dədəsdə küçədədi. Aha, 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 hə, muşduluğumu ver, nə olubdur? Deyirsə, hər gedim mədrəsiyə, getdim utubusa, gördüm, yetirəmədim, utubus getdi. Qaçdım utubusun dalısıca, o getdi, mən qaçdım, o getdi, mən qaçdım. Bir zaman gördüm ki, mən də sənə qabağındayam, eş pul vermədim, yetişdim mədrəsiyə. Utubusla bərabər qaçıb, aç, gördüm, buna at deyilə bir yedim. Dədə, nə dindi, nə danışdı, dədə, uşağın qulağın dibindən, küçənin vəsatında, dangıltı ilə. Sənin boyun yerə soğum, 5 ürək yedim. Allah sənə mənim əlimdən alsın. Səni görüm, mənim sicilimdən adın silin. Deyir, bək, bək, niyə qarqış bala, bək, pul qalıb cibində də. Deyir, şürək yoxdur ki, xalqın yetim nə olsadı, taksını da alırsa, qaçadı, yüzdü mən qaladı. Bax, göy haram fikrin eləyir, ha? Boyunu yerə soğum. Ha, öldü, getdi, ha? Öldü, getdi, nə oldu? Pul elədim, çox olur. Valla. Elə seyfırla o cüşeylə acığına da, bə? Elə bu ölmüşdü, Mustafa, yadıma düşdü, qoy deyim, yadıma düşüm. Da tikrarı da olsa, təzə gələn var, qoyurlar. Ölübdü, apabilər, təşrih, cənazə eləyiblər. Bu yanlarda rəsmədim, nəm, sizi də yox. Qəbir üstündə, quyladılar, Fatəvildə, bir də gələrlər ölüyün qapısına yığışarlar. Bəli. Ölüyün qapısında bir Fatəvilər, hacağa. Ondan sonra yaxın adamlar çıxa gedir öz evinə, uzaqdan gələ nə apararlar evə? Düzdür. Yığışıblar qapıya, belə döyrə durublar orada, qəbir üstündən qeydən bir də gəlb qapıya. Hacağa duv elədi, Fatə çövdürdü, qutuldu. Qəşək. Seyfırla əlib qulağına deyəcəkən ki, deyilən ki, yaz saxlamasınlar, ha? Hər kəsin xeyr işi var, geçsin xeyr işinə. Səqqəl qoyarlar, gərək yiyərlər, filan edirlər. Biz razı dəyərik, xeyrlə şey qardaşdır. Hər kəsində xeyr işi var, başlayıbdır, yarımçılıqdır, geçsin xeyr işin görsün. Hacağ adamını ucadan dedi. Ucadan deyir ki, hə, ağacadəsi buyurlar ki, Hacağa vəsiyyət eləyibdir ki, heç kəs yaz saxlamasın, səqqəl qoymayın, gərək yiyməyin mənə xatı. Xeyr işinizdə olsa, gedin xeyr işiniz görür. Allah həmvatıcı rəhmət eləsin. O yandan kətdilən bir, məsələn, təsib saxlıq, ha? Çünki ucadan deyir ki, zaxtı. Mərhum pox yeyibdir, vəsiyyət eləyibdir, biz saxlayacaq. Oy, nənə, bildi qəşəsiniz deyib. Rəhmətli əvvəl günü qəbrin doldurdular. Allah, biz bilmirdik, ölüyə ağlayaq, güləh, yetim qalmayaq. Tayfası hamısı bura yoxdur da, tayfanın hamısı sevir. İlləyirəm sən bu ya. Haca. Əgərsən, balım. Hə? Quya deymişdə, Haca noldandan aslanmışdı ki, düşmürdü yerə. Həm də, bəhəm, qərə almışdı cümlək. Mustafa. Canım. Seyfırla getmişdi dədəsi rəhmətliyin qəbrinin üstünə, qəşək gedib xurma alıb. Lütəb xurmalar nə mənədir? Hə, hə. Qəşək, yumuşaq olarlar, hə, bahalıdırlar özdə. Onlardan alıb qəşək. Gətirib, hə, onlar zaddan çəvdəklərini çıxaldı, yerinə girdəkən qoyub. Üstünə bizə o şeylərdən səhbib, ağ şeylərdən. Ananaslan, pudrul, ananasdır, nəmənə də tühlü şeylər. Ona pudrulana, nargil, nargil. Qəşək, səhbib üstünə, qoyub buluta, üstünə də teflon çəkib, laylonlardan. Laylon çəkərlərə toz torpaq qonmaya. Telefon da darı, telefon. Hə. Onlardan çəşib qəşək üstünə, apa qəbir üstünə. Gedib apa, yetişib göyüb qəbirin daşı elədi, palçıq. Elə bir məsələn, qonşusunda adam quyluymuşlar. Kışlağın qoplamın qəbirin üstünə batıb da ora.
Kurban qoyub qəbrin üstünə, gedə su gətirə, qəbrin daşın yuya. Gedir, gəlir, görür ki, o bulut ki tutubdur xurma, elə bir dənə o laylon qalıb orada. Ha, ha, bir dənə xurma yoxdur. Deyib hamısın. Yetim qalasan səni. Deyib, bu cür oturmuşdu, ağzını tutmuşdu dədəsinin qəbrinə, bu cür əlindən qəbri çalır, deyib, ağa, başağın dölənim. Ay, sən gedim sandviç alım, ha? Xurmalarım, mən insana gəlir. Deyib, dədəsi qəbirdən çıxıb yiyib ula. Başağın daş san. Orada... sandviç al qardonunu. İy, vay Allah. İş yadımdan çıxmaz. Moyni dedi, ha? Kulağı açaq, ha? Qoy deyiminin macerasını yaxcı. Qoy qəbistanlıqdan çıxaq, yiyicə konserv inşallah. Mustafa kulağı az nə başını ağrıdım dədəsi rəhmətliyin üçüdür adam belə tayfalıdırlar da kət tərəfində də o cür bir şey necə hamısı gedər bibin yasına bir də öləndə o cür adam yığışır gəlir da adamlar belə tökülüblər məsciddə yer yoxdur qoyun azad yox idi ki o zaman. Hə, başma vurulsanın bazarı idi da, başma vurulama dizdə. Hə, indi, hə, bundan iki qardaş durublar qapının ağzında, gəlib gedənə xoşdəldin deyirlər, zad eləyirlər. Onlar da bunlara rəhmət. Mən də durmuşdum orada, çay istədilər. Qapıda duranlara çay istədilər. Axı, məcidin, kət məcidinin səmavari, çay zadı həyətdə olardı. Biz həyətdən, dal qapıdan çay yetirərdik ora. İndi məsələn, özlərinin çay pasxanası zadılar. Mən aparmışam çay verim, əlib görürüm qardaşının qulağına belə eləyib. Deyə xeyrullah, deyə, hə? Deyə, maşallah, görürsən adamı, deyə, hə, Allah rəhmət elə, qəşək adam gəlir. Deyə, cüm axşamı da bir belə gəssə, burada məkə sataq, bax, bəhk edir. Dədə ölüb gedib. Məkə satağın. Hələ qeynənamı danışdıram. Deyir, rəhmətlik məni çağırdı. Salam, Ayşə. Az qalırdı. Salam, salam, Ayşə xanım. Xoş gəldin. Deyir, rəhmətlik məni çağırdı. Abi, dadı, uşaqlar hamısı da Cəmili gətir. Mən çıxıram Cəmili gətir. Gəlib, mən Cəmili. Olsun, gətirirəm. Qoy, bunu deyim, get Cəmili gət. Arvat deyir ki, qeynənam. Deyir, rəhmətli, axır ləzələrdir, məni çağırdı yanına. Deyir, deyir ki, Arvat, mən demirəm məndən sonra ərə getmə. Get. Mən sənə qabağımı bağlamıram. Muxtarsan, gedirsən, get, getmirsən, gəlmə. Amma əgər getsən, hətmən getkinən Hacı Müzəffərə. Deyir, ona niyə? Niyə ona? Deyir, o mənə... O mənə deyir, dəyyus köpək oğlu deyir, mənə bir dənə qoca işçəyi iliştirmişdir. İstəyəm, o əvvəzi çıxır. Arvat deyirdi, çığırırdı, çəkirdi dizləni. Onun deyir, qəbrinə deyir, ot ya, məni yandırdı. Bunun klibimiz var daha, dostlar. Həcər Ana peycində baxsanız, klibimiz var. Heç zatda, mən də bilmirəm. Qoxuram, güləm, narahat olar. Gülmüyüm, necə? Heç zat da. Amma qəşək, zat, belə, nə cür deyim, dilxoş xanı vadə edilər da. Dilxoş idi. Adam elə evə girəndən çıxana kimi. Xatırı çox şirindir, ha, Həcək ana. Hə, hə, bə, elə o xatırı qalıb da, fəqət mənə. Ayrı bir şey mənə heç zat, valla. Əsli də o xatırı. Bə, mənə heç zat eləmədir ki, dünəndən burada Süməyyəc ilə deyirəm. Valentonu da hamı apadı eşkinə şey meyalı idi, zad eliydi. Mənə heç bir dənə çöp dalmadı. Xiyavanda deyirəm, mənə nə mənə alacaq? Xiyavanda o yanda maaşını görsədi, şaşı bləndi maaşını görsədi. Deyə, onu görürsən şərabi rəhdə, deyirəm, hə. Deyə, o rəhdə sənə corab alacaq.
Mən də deyim, mən maaşını alacaq. Başa, boyun yerə soğumsan. Mənə heç zat eləməm. Getdi bir dənə 18 yaşında qız aldı mənim üstümə. Heç o da qalmadı ki. O da çıxdı getdi də. Qalmaz. İndi Süməyyə, indi hərdən peyqam, pəsqam yollar ki, mən peşman olmuşam. Yemiz art, getdi. Cəhənnəm olacaq. Vardınız də. Hə. Daldan atan başqa. Cəmil laybıdadı eləbsən, hə? Cəmil burdadı. Yaxçı Mustafa, sən get qonaqsan özdə. Sən baş, hə, get qonaqsan. Qurban gəlsin, başa. Ayaqların ağrımasın. Bütün Çənçester City dəkilərin hamısına sələm yedin. Xuda. Xuda. Harda Həcər ana? Çənçesterdə. Çənçester City. Aferin. Manchester'da. Deyirəm də, deyirəm Sançester'da, bə Sançester. Qurban olum, salam, qayıtıram. Nə deyirəm? Hə, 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 düzdür, düzdür. Zəhər, mənə irad düzdür. Deyirəm Sançester, Manchester, deyirəm Sançester'da, bə. Mən də Manchester'da. Deyirəm də, deyirəm Sançester'da. Ağa Cəmil. Hanı Cəmil burdadır. Mən Cəmili görmürəm axı. Şey ki. Mən də görmürəm. Olsa yazar da, olsa özü demişəm əl elər. Qız pis savaşmır ona fərq. Yolladım qoy gök gəlsə. Gələndə gələcək də. Pişiklər davə edir. Ha, bir çox pis vəzdir. Vallahi. Gedərləşdi. Filasa. Baba olsun, balacası göz verir buna, işıq vermir nanəcə. Heyvan, o yazıqda necə dildən düşüb də o qərəliyib. Hə, yanır bu böyüklünə də. Qərəliyib. Gəl, bura ürəyim sənə qurban, dü gəl. Ama sən də, sən də o da təzə gəlib bazardan köhnə düşüb nəzərdən. Elə o alırsan, basmarlıysan, qucaqlıysan. Və bir hərdən bir onu da bir əlin çək başına da, bə. Böyücə alıram ev ucağıma, ama ana, o çıxılısı gəlir, qurban zadını dişdir. Pişqə ilə alan ta, təzə gəlinə. Köhnə gəlin yatmamış. Köhnə gəlin köhnə hesaba qoymur yazıq. Valla. Sabah da ağlayacaq ki məni. Hayla, bəhərdən bu. Süməyə, özün can var da. Günah, səndə günah yox. Bada, yaxçı eləyə sən almışsan qucağa. Ana, gör, ne yaxdı? Süməyə gör, çox yekədi ha. Bax, bir şeyə. Bir şey ondan da yekədi. Baba, bunu hiç götürməm bilmirsin axı. Dayan bilərsə, bu daha. Ulan, şiir deyiləmsə. Qoy yerə apalar. Mən qoydan, onu qadasını alım, əsəndim. Diskizat tutarsan, ana. Boynumdakı zəncirlər bir yandan, bu da bir yandan. Mən Cəmilə yolluyuram, ha? Bilmirəm, bırdadı ya yox. Hə. Qurban kəsin, valla, Allah sizin də ürəyinizi şad eləsin. Valla, plan çox ilə başıma gəlib da. Başıma gəlib, valla. Ana, konserdə gedək də. Hə, qoy gedək də, gedək də, gedək. Duymuram ki, səni bura. Bir dəfə o konsertin axı zadı var, qəziyyəsi var. Süməyyə. Buyurun, buyurun, eşidirəm. Getmişdik qonaq, orada dedilər bizə ki, qoyun gələcək zada Vana, Türkiyənin Vanına. Aha, onu başa saldılar, bir də deyir ki, gedək də, biz də gedək ora. Hələ onlardan şumarəsini almışıq. Onda burda, ha, bileti burda verirdilər. Alırdı, orada gedirdik, bir də məsələn görsədirdin, gedin içəriyə. Bəli. Yo, dedim ki, zatı, şumarəsini aldı bilet satan yerin. Gəlib indi zəhvırı bura, aşağı tak salım sən. Zəhvırı bura deyir ki, konservə görə zəhvırmışıq. Deyir, buyurun. Deyir ki, bilet dəzi neçədi? O da deyir ki, məsələn, qab... O biletləri zada görə satarlar da, yerinə görə. Yerə görə, bəli. Hə. De, biletləz neçədir? De, qalıbdır ki, harada əyləşəsiz da. Qalıb harada əyləşəsiz. Hə. Bu da deyir ki, biz Abrəsəndə əyləşik. Allah sizinim, bu onu özüm. Başandaşsan. Deyir, bəli, evi. Deyirəm, yetim qalırsan, səndəli deyir, deyir, yandaldalı deyir, bəsətlər bu cürdür qabaqla. Hələ, aldıq bilitdə, durduq, getdik. Getdik oran. Hələ, işim yox. Hava peymada nələr gəldi başımıza, onların işimiz yox.
Getdik bom, orada bom, yetişmiş yora. İndi bu özünü itirib görmüyor. Adam görmüyor ki. Adam hamı səliqəli ədəblə oturub ləcəsə konserver qulağı asırlar. Bu durub səsini atıb başına, qoyunu səsləyir. Da o qədən özün üzdən gözdən heyvan yazıq. Əlin tutdu belə zada, mikroferi bağladı. Bağladı, deyir ki, zatdı. Nə mənə deyirsən, cəhəmsə? Deyir ki, ay qoyun, bir dənə ebidən oxu. Mənim də, mənim tərhə yerimdən süzürdü, ağır həyam gitti. Cədəbət, Cəmil deyir ki, bir dənə məsələn, dərxas verəsən, deyir ki, olsun. Bundan sonra bir de mesela onu. Selam ağa Cəmil. Hoş geldin. Selam. Necəsən? Yaxşısın Cəmil? Hə. Yaxşısın. Gəldilər. Gəldilər. Buna bir az söz sağ filan. Məmur gəldi. Uranda məxsus sözlə sərahəti var da. O sərahət nirula olar ha? Bəli. Həlasət. Nə mənə? Həlasət. Həlasə, sən deyən siyasət o ayrı bir şeydir. Mən deyirəm sərahət. Mehtad İran. Hə. Cəmil, o konservi deyirəm, ha? Qoyunun konservini. Dərxas vermişdilər. Hə. İndi bunu qorxudublar, səsini çıxaldıbsan ötürmüş yeşiyə, ha? Dinməyəcəsən. İndi dinmir, ha? Oradan görəm, qoyuna belə eləyib, ha? Bax. Başa, daş salım sənə. Ot yerəm, bə sənə demədilər, dinmə, dinmirəm ki. Deyirəm, bə yetim qalasan. Pis işdi, o nə mənədir görsəz. Deyirsən, hər şey, o özü bilir. O qədən, özü də qabaqda bilit almışıq. O da heyvan da necə bir şey gözü qoxmuşdu. Gözü qalıbında, o da oxuyur. Nə mənədir, o bir dənə İsfahanlıla oxumuşdu, ha? Dilənmi xatı İsfahan bərgərdi. Onu oxuyur. Hə, hə, hə. Hə, bu da ona heyb eləyir. Cinə konservi tətil elədi. Deydi, mən ötürürüz iş, ya, ya, yox. Bu, mən burada mən fikrimi qatıb. Gəblə deyirlər, bə sənə demədik, bə sənə həyan yoxdur. Nəmlisə, pul veybsən, gəbsən, bilit absan bura, otu bax da, bə xaxın tay. Deyir, dərxas deyirəm də, oxumaq dərxas deyir. Hamı dərxas deyir, mən gözə götürübsüz burada. Deyin əmənə dərxas, deyir, gəl qeyt əlayı. Teşsat. Aram. Zeybuldan moyun edip bir daha ebiden oku. Ne tuttun, duran deyirdi şey. Cəmil, o məşəddə şeylər, rəhli şeylər nədir? Tühlü. Əllərində götürərlər ha, o xuddamlar. Süpücə kimin bir şeydir, bəcə rəhlidirlər. Rahnımalıq eləyəndə onunla vırarlar, deyərlər bu yana. Bu yana, onlandı, orada əllərində ucu. Gəldi, aram vırdılar bizim başımızdan, deyirlər orada. Eşik qapı oradan, duğun bir basın eşiyə görüm. Ötürdülər eşiyə də. Sefihlərini taciə etmişim, eşikdən qulağımı dayamışdım qapıya, oradan qulağı açırdım. Bilit vecinə, geyib oturan mı orada? Ana! Can. Cəmillə danışdın, bayaq danışacaqdın. Hə? Yalay başdın. Deyirəm, Cəmillə danışamamışam da. Oradan gəlmişəm layva da. İnşallah uzaqdan sonra. Cəmillə, sənlə bir işim var, ha? Dayrıqdın, burdan geyib yatma. Söz soğuşacaqım sənlə. Kimə deyirsən, Cəmi? Ha? Sənlə. No, komentlərin birini oxuydum. Hə, deyirəm ki, laibədən sonra səndən işim var. Olsun, dayrıq dilə. Hə, öz neyini siz bu? Doğrudan dilə sualı fənni. Hə, deyir. Deyirəm, evlərinizdə bir, məsələn, bir babadan, mamadan, məsələn, qədim adamlardan var da, məsələn, görürsən, neçə ildi televizyonda ilə, fəqət ilə, bu zamanlar ilə. Muxtara baxırlar, əsələn, yorulmazat da yoxdur, ha, tikrarı. Mən iftiləmişəm, Cəmil. Mənim ağam indi oturub Təbrizdə türküsünə baxı, neçə vaxtı gəlir. Ay Allah. Türküsü çıxıb məyə? Hə?
Türküsünü onu ben görmemişim. Səhərciyim tango deyim. Anla şey cilt dubleliyip de o kimdi adı adımdan çıktı. Şudular tərdiq elədi zaba həm. Aha, Həmid Ağa cilt. Məcid Abadı. Hə, Məcid Abadı cilt dubleliyip de. Hə, qəşəh. Mən baxmamışam. Türküsünə bax. Bax görüm. Türküsündə də Muxtarı öldürürlər ya diri qalır. Hə, elə seyir. Nə fərq eləyir? Seyir. Deyim bir də. Hə? Cumunca baxadız, cumunc. Hə, boy, qoy, mazdım baxdı gecə. Cumunca baxı çox, çox tikrar elərdilər neçə illərdə. Mənim mamam hər il baxanda deyil. Məsələn, hey yaralanıydı, axı, eyvay. Öldü görəsən, cumunc. Mən gəlir, ana. Sələm əkbər. Sən buna baxırsan, ha zaman öləcək. Deyim bir də bu dəfə. O tərə, bizim o Seyfulla Allah yadaş bir xeyir, yadıma düşür, tüklən biz olur. Yadıza gəlir da, İran getdi camı cəhaniyə. Usturaliyanın. Yadan gələ? Usturaliyan, ha? Xudada da əzizi. Ha? Getdi, ha? Hən zəhər. Camı cəhani. Camı cəhani da, o da, hə? İndi bunu salıcər dedi, hey o xudadadın qolun görsədir, gedir başa bir də əvvəldən, gətirir xudadad qol vurur, qəzalı tiz pay İranı, mizanı, qol, genə, geyir əvvələ gətirir genə. Bizim Seyfullah birdən gördüm, bir yerdən daşlandı, göşə köpəy oğlu. Deyirəm, bə yaman, niyə deyirsən bə? Deyir, bə o qədər görsədəcək durub tutacaq, bə. Deyə bəy, ölgəşəcək də hardan vırır? Bu seyir tutacaq. Deyirəm, yetim qalasan. O qutulub, o bildiriydi. Başa taş salım sənə. Qəşədi bu. Qəşəyi. Adəmin, sən bu Muxtarın cəriyana təbən bir 6-7 il qabağı idi. Bilmirəm, səsim qəşək gəlir ya qətibəsd olur. Gəlir, gəlir. Biz 6-7 il qabaq, eş adını da demirəm hara idi. Getdik bir yerə, Təbrizdən eşiyə. Orada şəbih çıxar, şəbih belər orada. Hə. Yezid, yox. Ömər ibn Səədin, bir daha mizi var, səndəli. Qəşək mobludur. Qobda oturub, qabanda toyuq, su, nuşabə. Cəncidir da, şəbihdir. Hə. Həzrət Əbəlfəsir gəlir meydana mubırırlar. Ana Allah şahatdır. Ağacı göttü, belin dəstəsi. Nə mənə qırmız giyən var idi. Hamısın baş, göz, çapdan mısın qoydu yerə. İndi deyirlər ki, olan Öməri tutun öldürdü Şimirin adamları. İndi İmam Hüseyin adamları aralaşdırdı. Tutanmırdılar ki. O da. Daha da bir hayda müşri. Deyirəm ki, Cəmil, böyün sabah Muxtar qutular. Yusuf başlaya da. O da tikir. Valla. Diyalogdan da. Deyxa, hey gedir. Qocalır gənə. Türkiyədə də görsədir. Qoy görə, Allah o kişinin işini rast gətsin. Deyil, əbi Səlmanın filmin düzəldir. Hə, onu versəm, Muxtar bir nəfəs çəkər. Ana, bir iş şurada. Biz yedək aşağıya, əvvəldən gətdi cəmili çək üstlükda, şeylər düşür üzünə. Mən elə düşürüm. Qəşəhdə olacaq, mənə görə məsələ yaxsıdır. Komentlərdən məndə səhəm düşür. Ana, cəmaat təzə layvə adət edir. Onu mən təzəşdə bir də çıxasam, bir də girəsən, ha? Aha, cəmaat internetin də düzəldi, bax. Bax, salacaq biz siz. Bir dənə istəyirəm, yavaş-yavaş ümid və zəlləqi verəm biləzə, hamınıza. Ləhən ağırmasın, baba, ləhən ağırmasın. Ümid və zəlləqi də azalı da, getməcədə, amma indi çox allıq da. Sən, hə, sən işin olmaz. Mən bir dənə qəmcindən başladım. Yavaş yavaş da. Qəmcin çalım cinə. Yox, yox, gəncət çal.
Yavaş yavaş bir golü sıkıladı da. Özüz büyüsüz da. Biz İranlılara bize veren daha az tabii. Gazaveyim ince ötürmesen ki sen. Gazaveyim ince ötürmesen. Bir de biz Mehdi'ne yanında mazaptık verene göre sen de ana. Çok kutlu. Fakat ben Mehdi'de hatı narahatım. Gerekip. Ana Cemil'i dünen istorusunu gördün. Yo. Urmiye'nin kanalında güzel bir daha mahnı Azer Özdeşat mahnı salmıştı. Deyirəm, Səda İsimanda nə mənə iş görülək, biz də onun üzüylə baxacaq. Vəssəlam. Yatanlığa da oyaldıb mənim canıma salma. Cəmi, fişivi tax. Ya, taxıbdı? Taxmayın. Yox, taxıbdı. Taxsaydı işləyən səsinizi. Cəmi, çal gəl. Səhv oldu, okey verin da, okey. Yaxşı. Takmamış daha yalnız ayı söz demem. Tamam söz, tamam söz bazların sağlığına. Bir de açıkların sağlığına. Şöhret bazlar. Sen çal mən yaman diyen ne ayet öyrəmiş. Sümey hələ çalmayıb, özündən çıxma. Hələ qoy çal... Başladım işte bile. Ha, başladım. Güldürmeyin hemen gülerim. Bu naşım var. Böyle mi güldürdüm? Sağ ol Cəmil, sağ ol, sağ ol. Azam, bu gəl simlərin üstündə oynayın Cəmil, əlin öpməlidir. Bağ gəl Cəmil, zəmin olmalıdır. Oxumağa yadıma düşmədi. Şəmin doğdur mənlər təbü tobi. Hə, təbü tobi, o yadımdan çıxmədi. Deyirəm ki, zat bizim Asifırla istəyirdi ki, o ateş nişanından zatların ola, istihrac ola orada. Ateş nişanında istihrac ola. İndi çağırıblar orada, danışdırırlar bundan, sual soruşurlar. Deyirlər ki, bir dənə cəngəl ot tuta, o döyrübərdə də su olmaya neynəyərsən? Deyir də, su olmasa, deyir, təyammım eləyəcəyim də. Su olmasa, dəstəməz olmaq. Vallahi çağlayın bize bana.
Qalsa yetişər. Qalsa yetişər. Allah-u Ekber. Salam, salam. Ha? Ha? Canım, gülüs ha. Sana ölmeyesin canım. Luka İslam doludur hennen. Hennen? Mən də bayaq bizə nə mənə yadıma düşdü ki, bayaq kocam hardadır ne? Ha. Cəmil, görürsən də bu adam yazanda görürsən ki, bir dən iştibah taypə eləyir, iştibah yazır. Da? O tərəf deyir ki, təzə bir dənə qızla Telegramda dost olmuşdum. Elə də qəşək aransazlamışdım ki, o məni istəyir, mən onu filan. Deyir bir günlə əlimdə iş görürdüm. Bu da deyirdi ki, çıxma burdan eşiyə. Gəb yaz danışaq, darıxıram. Mən də deyəmirdim ki, əlimdə iş var. Deyir yalanla yazdım ki, net xərabi. Yəni, Peyğəmbərə bir vaxt gəlir, internetdəndir. Deyir, yazdım, qoydum quşun yerə, işimi gördüm. Ki, tez işi qutarım, gedim, oturum danışımda, sevgilimdir. Deyir, işi təlim tələsi gördüm, qutardım, geçdim, quşun açdım ki, buna Peyğəmbərəm ki, hə, indicə oturaq danış. Deyir, gördüm, nəm nə qədən söz yazıb, mənə də filaks eləyib gedib. Ba, çüdüb. Deyir, hə, açdım, gördüm, yazıb. Əllərin ağırmasın, səndən intizam yoxdur, deyir. Mən bilmirdim bu cür, bir ədəb, bir tərbiyəsən, bir nəzakət, kəsafət, çox əsciksən, alçaq adam. Əvvəldə özünü tanıtdırmadın. Allaha çox şükür, sən indi özün mənə özünü tanıtdırdın. Mən bədbəxt olacaqdım. Hə, bay, filaks. Bağlayıb, əksizdə görsən, hə. Bilək ziyanı bilək də, dostlar, bilək edin. Dedim Allah, mən buna nə yazdım axı bu belələdi. Getmişəm, getmişəm, üstə görəm, mən bir söz yazmışam, net xərab. Getdim, gördüm, iştibahı tayib eləmişəm, yazmışam, nə net xərabi. Bir dənə nə izah. Bə, bir də get yaxca Instagramdan deyib filaks eləməmişdi. Oradan peyğəmbərcəm valla. Taypı iş. İndi sən o həni öyrətməyibsən. Hərdən bəziləri bucu iştibah taypı yazdılar ən. O yardım. Deyirəm bana nə eləmişəm bunu yaz. Sonra görürəm ki Cəmilin sözüdür iştibah taypıdır. Həni yazıblar ən. Axı, şayət Cəmil özü bilməyə, Təbrizdə mod olub. İndi Cəmilin sözü bəzi yerlərdə dildə. Bir söz olanda deyil, yavaş. Məsələ, var bir ilə deyil, yavaş. Niyayət O şeyi da bir cür deyil. Olar məxsus Cəmilindirlər də o sözdən bir söz. Həm, özünə görə bir cadı var da. Cadı var. Şəkərləm nə hamıram? Hə? Hə? Cəmil, sənə bir söz deyim. Yadan gəlir, bir şey gəlmişdin, deyirdin ki, mən çalıram, siz deyin, bahancı oxumaqdır. Bir iki dənə o cür çalışırlar, göyək bundan hət cıvırsınlar. Hə, o bəhanədir, hə, qəşək bəhanədir. Yo, nə bəhanəsi, özün bilərsən, çağırsan, çağırsan, çağırsan. Seyiddi, daha seyid. Yo, valla. O bildi nə deyir, Cəmil daldır, hə, deyir, mən də bildi. Valla, zat eləyirəm, deyirəm, ya, zat da, qoy bir dil xoşluq çıxsın, yoxsa özün bilirsən, adamın bir gəlşi yenə qoyacaq. Dada, vay. Ana, eynəmi sildi. Öldürüm, sən oğa gedəsən. Ana, oğadan tərlədim. Buxar vırdı şüşələrini. Əsən, görmürəm. Bulanda bəhv baxqını yoxdur. Məcburəm, özüm silə. Şişəsi yoxdur, heç onun. Ana. Gözlə. Zatdan qatışdı. Araşım qatışdı. Bəla, tərlədim. Yox, yaxdırdı, dəyim anla, yap, yaxdırdı. Deyirlər, pəncəni xamışladım, ha.
Gözü daha da şeyde, gözü da karşı. Gözü... Bak görsen, bırağın görsen, ha. Bıdı bak, koyayım onu götürüm orada. Yağız, gel, ellerini ağrım ağzına. Selam, selam, selam. Bak görsen, selam ağa Nazir. Bak görün. Selam Zenci. Onlardan çağırırsan ben diyenlerden, tapalar. Buyurun. Heç de dəhbərat deyirəm, bir qaç yerdə quyulayacaqlar. Ha, o da bir söz eləndi. Nə dedi ağa, Əkbər ağa yvəzlədi. Əkbər ağa deyə adamı neynəyəcəklər, deyirəm, bir qaç yerdə quyulayacaqlar. Bayaq da onu dedim də, bə? Bir mənə, lən ağrıma. Bıla yadıca gələr cəmi. Vay, həsibəli. Ha, bəndələ bastı olur. Və mən niyə çalışsan almış? Hələ baxın, bu nəzə də sapa biləcəkdir. Ya. Buyurun. Ben çalıram her kim Gülür bu hans ahengizde adın yazsın ahengizde. Yazsın. Evveli nefes kaptı ben pin eleyeceğim. Bizde mi ya? Yok. Koy, o, bu dağışlar tak. Kapanmasalar. Sağ ol, kelebek aldım. Yaşa. Hansıydı? Kuleyli. Yazıklar Rudi Karun ağası. لبه تشنی آب میخوام جواب جواب یساری آب یساری آقا یا بین یازمشتی من جوردم والا نه یازمشتی خانم نه من یازمشتی یازمشتیلار نه هستی موین نو خودم چشمیشی من دلخستی من کجم کمدی تبا بلیرم جواب یساری üstə qaldı بله üstə qaldı من ده جوردم biz biz demir آقا نه یا biz demir ki deyir bir nefer bir nefer kaldı Hümeyra, Baba Kerem. Ahmet yazanı ben gördüm. Musiqi sabah daha ne geçerdi? Ay ay mücəssəmə. Ey sağı, aram işkun. Mənim gözlerim üstə. Bu da bu, hə, Cavad Yasarı. Bu da bu, kaptım bu. Ağay, ağay, yani xanımı bağırı. Cavad Yasarı dil dili xəstəyim mən. Qəlbi şəstəyim mən. O düz bak. Zaten bir daha da o melek var. Haber. Gel yan yanda. Ha, o tür bir şey. Ha, çal tapsınlar. On yok abi. Sen bir daha kaldı da. O sizin bazı bezenin sesidir. Ben söhbette açım ben bir isimden ama sınıf sekket ağınca adıma düşüyor. O tür bir şey. Ha, o zatlardan bak. Qoyacağım o oğlan adına mənə adı. Behbudidən. Ondan sonra oğlana o bizim adına mənə adı. Deyir ki, gitarımı aparmağa. Qoy qalsın yenidə. Şəmalizadə. Ha, Həsən Şəmalizadə. Tutuk tutadım şu ne tari tutuk tutadım şu ne tari tutadım tutadım şu ne tari kes kes un iş mi onlar da onu bilirdim ana bilirsen kim yardıma düştü bir nefer bağdı ha fakat cüleyde yardımda Cəmil eşitsen Cəmil live'ın 20 saniye az kal bağlayıram açam gəlin Tamam.